Birisi nə düşüb yadıma? Əslində elə şeylər düşmürdü yadıma, amma gülüm çox sağ ol. Birisi nə düşüb? O vaxtda mən Sumqayıtda, əsgərlikdə olanda Sumqayıta getmişdim. Sumqayıta qospitaldan aparmışlar, əməliyyat olmuşdum kör bağırsağımdan. Onda yadıma düşmüşdü büyün anam, büyün, səhər-səhər. Ki şeydi, əməliyyata mən getmişdim, uşaqlar. Çox sağ ol, enigmatik şeydi. Onda anam işləyirdi. Açır ki, mən uşaq vaxtda nə səhvlər eləmişəm. Nə bilim, bilmirəm. O insan uşaq olanda, uşaq beynində olanda hər şey düşünmür də, hər şey fikirləşmir. Biri mən müharibədə olanda, nə bilim, müharibəyə getdim, anam dedi ki, əskərlikdə elədiyin səhvləri indi eləmə də. Mən getdim müharibəyə, mən onda fikirləşdim ki, mən elə çox səhvlər eləmişəm. Bilmirəm, geri dönüş yoxdur, amma nə qədər olmasa da köməyinizi, hamınızın köməyinə ehtiyacım var.